Ötən gecə Bakının Nargilə dairəsi adlanan yerdə təhlükəli anlar yaşanıb. Kanal 13-ün WhatsApp qaynar xəttinə gələn məlumat əsasında çəkiliş qrupumuz gecə saatlarında operativ olaraq hadisə yerinə yollandı. Sürət həddinin yüksək olduğu yol kəsişməsində işıqforlarda yaranan nasazlıq sürücüləri ölümlə üzbəüz qoyurdu. Nəzərə alsaq ki, işıqforun problemsiz çalışdığı dönəmlərdə belə bu yolda tez-tez ölümlə nəticələnən qəzalar baş verir. Çəkiliş zamanı isə ən çox diqqətimizi çəkən məqamlardan biri də üzərində dövlət nömrə nişanı olmayan və yüksək sürətlə şütüyən yük avtomobilləri oldu. Bu yük avtomobillərinin hara belə tələsdiyini öyrənmək üçün yola düzəldik. Sən demə ünvanları Ağ şəhər olsa da, belə gedişlə bir çox ailələrin həyatını qaranlıq sükuta qərq edəcəklər. Keçək ikinci məsələyə. Gecə yuxumuza haram qatıb 3 saatdan çox bu vəziyyəti müşahidə etsək də, müşahidə edə bilmədiyimiz ərazidə xidmət aparan yol polisləri oldu. Xırda bir olayda operativ olaraq gəlib çatan yol polisləri görəsən haradaydı? Əgər bir hadisə yaşansaydı, cavabdehi kim olacaqdı? Cavabını sizlərə buraxıram, əziz izləyicilərimiz.